Diğer sene zaten gözle gelecek. Adalet müellim olsun, sizin lazım gülüyor olsun müdürüye. Burada pul verirsen. Götürür, senetin arasına koyur, gitti. Senet tesliq oldu, ne bileyim millet şahitti. Burada ancak kırgızlarının pulsuzlar. Azın olanlardı, kasıplardı, kasıplar. Pul verenler hamsi evinden. Burada, pul vermeyenler burada. Pul verenler oturup evinde hazır. Hansı ki 2014'ten senet vermiş ha. Mene imtina mektubu verdiler, razılaştım. Aile təcrübə hakkında düzgün məlumat vermediyim ben. 2015'in sentyabrında kurtardı baktım, gettim sənət verdim. O 2015'i gelip özleri müdür de, şehir sevdiğinin nümayəndəsi de gelip yoxlayıb, mavin gelip yoxlayıb. Deyib dekabrda sənə kömək eləyəcəm. O dekabr bir dekabr. İndi mənə ərzə blanka təşkil edir. Gecəm onu doldurum da. Gecəm müraciət eləyəcəm. Yoxladım da, Nazim müəllim. 100 defa demişim, müraciət eləyəcəm, deyib istədiyin yeri git müraciəti verə. Nazim müəllim, deyib arasını eləyəcəm. Qorxmurlar, öz bildiklerini eləyirlər. Heç kimə çəkinmirlər. Yox, bir şey indi vətəndaşlar sənət çox qatır. Aqsaqqal adamım, bax bura məhkəmə. Aqsaqqal bu yollarda hələ gəlir. Nə sənət deyirlər, hamısını gətirmişəm, deyiblər arxayın ona sakal get. Elə gündə gəlirəm, gedirəm, deyir, get səhət gəl, get səhət gəl, get səhət gəl. Axırda da indi bu dəqiqə güya komissiya gəlib Bakıdan yoxlayıb, imtina olur. Güya mən sənətlərə imtina olur. Bala, bən nəyə görə? Bən nəyə görə? Xahiş edirəm, bizim də dərdimizə bir çağrı edir. Baxmırlar. Mən xəstə adam, bir ildir gec gəldim, bunlar məni bedirdi, bu ədalətdə. Müdürün adı nədir? Tam da fikir verir. Mesefiye ödəmişəm. Xəstə adam. Fevralın özünü ödəmişəm. 6 ay bir ödəmişəm, 3 ayda bir ödəmişəm. Xəstə adam. Mən nə eləməliyəm? Bir gec ödə. Kürəyimdə bir ödəmişəm. Borçlar canı çıxı deyirəm. Asır. Ben uzağım diyorum, tamirlik o çeksin. Kim pulu verir? Derdimi de diyorum, buna inanmırlar. Şimdi getirelim senin üstüne onu kabul edin. Hasta adam kürəyimde su derman. Bak sizden kahit edin. Bak bu benim rengim. Derman beni zehirleyin. Ne kadar adama söz verir? Kendi yok. Yalan söz verir. Yalan söz verir. Söz verir der git. Düzeltecek. Gelin benden pulumu. Ben kasıb adam. Benim 5 sene hayatımda düzem yok. Niye məni aldadır? Ya desə bura nə müraciət edir? Ya bura burada nə işimiz var? Nə dərdimiz var? Mənim uşağım bunun bir pulunu yoxdur. Bu günə kimmişdir? Deyirəm İlham Əliyev. Deyirəm İlham Əliyev. Hökumətimiz. Allah onun canı sağ eləsin. Deyir. Şey, millətimizə əl tutun. Onu başa düşün. Gəlir dərdinə çarə elə. Kömək elə. Və mən dərdimi hara deməliyəm? Kasıb adam yerin yurdun da bilmirəm, gedəm tapam. Cənab prezidentə qulaq asın. İlhamın qəbuluna düşəm, yox bir sinə. Dərdimiz, gücümüz buracadır. Gəlib deyirəm, buranın haqqı qardır. Məni çıxardı çörə qapını örtür. Deyir, heç mən səni tanımıram. Hegemonluq eləyirlər, hegemonluq. Hamısı, baş kəsir. Öz başınalıq eləyirlər. Heç kim adam yerinə qoymurlar. İnsanın qullarına hörmət eləmirlər. Bu indi elektron poçtanda, elektron poçtanda o blankı verdikdə baxanda cəmaət işi görür. Kim alır? Mən uşağımı baxdım, bunun gələcəyi var. Mən bunu nə təsəvvür edirəm? Gələcəyin əsgəridir. Bu nə 18 yaşından oyna pulu kəsilir. Bunun pulunu mən ala bilmirəm. Bunun ayaqqabı cırıq, paltarı cırıq. Məktəbə gedir, utana utana uşaq. Heç onlar utanmır mən bu idarəyə gələndə. Dərdimi və kimə deməliyəm. Çarəsi odur, bir baçoku bezindik, bir dənə ibişkən. Bala qarşıq özü yandırasan, bunlar dincələr. Ayrəmiçilər bezar olun, baş üzəyə. Pulsuz minim gəlib gedirəm, bax, bura nə baxır. Görmə elə durursam, bir neyse, bu yana baxır. Bir də pul verilməyirlər. Vermirlər, baxmırlar, çarə eləmirlər. Yalandan müdür o birisi nə deyir, icra ona deyir, bu buna deyir. O da qasın girib girib çıxır. Boyun kimi seçirlər, boyun olur, baxırlar, yar boyun. Mən 300 manat. Şahid olduğunuzda nə hərəkət elədi? Mən 800 manat verə bilmədik mən, mənim sənəsim yenə qaldı. Niyə qalmalıdır? Heç siz mən tanımıram, görürsünüz nə dedi? Ölməli görürəm ki. 20 manat verginə. Qardaş, burada dəllallar var. 2 uşağa 280 manat alan var, 4 uşağa 100 manat, 120 manat alan var. Niyə? Səbəbi nədir? Pul verir. Bunu apar hökumətimizə göstər, qoy görsün ki, müdahilə edilir. Haşir lan bunu, qoy, sana prezident qulaq asın. Qoyun zamanlar hansı vəziyyətdə yaxşıdır. Nümayəndə bu rayondan oldu, başlayan bir vəziyyət oldu. Yenə fırlanır, bu bunların içərisinə gəlir. Heç bir yerdən alacaq. Adam yerdən qoymurlar. Ona görə də bu vəziyyət alınır. Sizi bakıya tutmasın. Abi, bu sözü bir əsirə sağlamı bir şey olmaz. Dünya kriminalında işləmişəm, şöbə müdür, indi təsdələmişəm də, birinci qrup əllər. Bizdə biləsi var da, mən sənin Müslümanın görüşündə oldum, mən bilmirdim bu haqsafa. Mən dedim, indi yazılmış olum, sən gəlmişəm onun mavində, gedəm qəbuluna. Kişi 407 hərəz bilə telegrama vurun, basa tu alma. Yalnız almayanlardan yedim, o yüzünü istəyəm qadınlardan. Gidin telegram vurun ki, vermirlər. 800 var taslarıdır. Adlan deyirəm, siyahıda məndə, kompüterdə kimin adı var. Pul verənlərdir, səsini yazmışam, çəkmişəm də, pulu verib alıb. Burada mümkündür. Kim, bak, dubayla sorsun, kim pul verib burada?
Heç bir pul verilmə sosial alıram. Mən birinci qrup vermem. Heç vermeyen alıram. Mən istəmirəm. Mən özümü istəmirəm. Mən hamı yandırır. Mən vəbşə sosial nifrətim istəmirəm. Bir qardaşı, bazım olmadı. Xaric yapmışım, pul istəyirəm. Ben bir ay yok. Noyabrdan birinci qrup əlləm. Gəlib gedirəm. Kimsə gəlib burada pul yığır. Mən nazirə deyə məlumat vermişim, səhv etmişim. Sözümü geri götürürəm. Mən ziyalıyam, mən bilirəm. İndi aynəsə sıxışıracaq bugünlər. Xeyr, Azərbaycanda Allah'a and ol. Azərbaycan yoxu bir əsvar da. Cənab prezidentə mənim canım da qurban. Cənab prezidentin göstərdiyi fərmanlar heç bir siz olmur. Hamısı bunlar maşinikdir. Maşinikdir. Mən prezidentə yenə deyirəm, mənim canım Heydər Əliyev o vaxt mətbuatda mən çıxış eləmişdim. Demişdim iş şərtlərimiz polislərdir. Heydər Əliyev hakimiyyətə gələndən sonra müjdə olduğumuz formalaşdı. Polis qardaşlar buraxıldı. Açıq da təmiz. Allah onu rəhmət eləsin. Onu bizə qoyub getdi yadigarı da İlham Əliyev cənab prezidentimiz. Bundan xəbər yoxdur. Bunlarda da bunlar maşinikdir. Mən gedəm cənab nazirin qəbuluna. Uzaq 2 günə də ANS-ə çıxış edəcəm ətrafını. Bunlar pul verməsə xeyir yoxdur. Və siyah da mənim əlimdə. Faktlar da məndədir. Düz 1256 nəfər adam keçib, hansı yolla keçib mən bilirəm. Gəlsin mənim deyim, mənim həyətimdə, evimdə çimmə, hamam yoxdur. Ancaq evində lavesti, hamamı, 35 dənə qoyunu, 4 dənə heyvanı, fakt, daha adı baba, adı burada. Və səhv deyirəm, ay canım. Bax mənim, adı da var, məndə kompüterdə. Bax, bu cəmaatla görsün. Mən özüm ziyalı adamam, məktəb rəhsəm. 4 dənə məktəb tutamışam. Yəni ki, olmaz ya belə. Olmaz, Allah haqqı olmaz. O baba siyah məndə. Kim alır, hamısı adları buradadır. Geçsin də yoxlasa, hansı yoldan alır? 800 vaxt edirlər sosial alırlar. Mən sizə konkret deyirəm, xaric edirlər, bu işlə ciddi olun yazın. Mən də yaz verəcəm. Əslin ziyasına çıxış edəcəm, tətqiqat qəsində çıxış edəcəm, dünya kriminal qəsində çıxış edəcəm, cənab prezident müraciət yazacaq. Səlim mənimlə yaxın dostum, müəllim də görüşündə, 22 yanvarda görüşdüm. 2013-cü ilə görüşmüşdüm Səlim mənimlə. Səlim mənimlə promoyedir, deyirəm, cənab qazıq, bunlar hamısı maşinikdir. Səni aladırlar. Ancaq mən buranı mən belə bilmirdim, bu vəziyyəti bilmirdim. Allahım bilir. Sən saytı vermirlər. Mən dediyim sözü geri götürürəm, geri götürürəm. Pulun yoxsa ölməyəsəm. Özüm birinci qrup əlindəm. Yəni evdə az yaşında uşaq var, məktəbli də var. Onu heç özüm istəmirəm. Belə kəsib küsur olsun. Qadın fəda var. Qadınlar gəlir bura, tabanlarını... Ay qardaş, mən niyə o yol seçməliyəm, özümü öldürüm. O qərara niyə gəlməliyəm? Axı, mən 50 yaşında tapdığım budur. Niyə? Çünki dolana bilmirəm. Cənab, demək o ki, cənab prezidenti hamımız dəstəkləyirik, dağında durmuşuq, Allahın canını sağ eləsin. Ancaq cənab prezidentin özünü də aladırlar, yerli məmurlar, rüşvətxordur, super rüşvətxordur. Siyahıdan məndədir, mən gedəcəm, prezidentin apatı gələn gedəcəm qəbuluna. Birinci qrup əlləm, birinci qrup əllə demək, ölüm idi demək də. Özür də, gedirəm qəbuluna, faktlarımı qoyacam, yalan danışma varam, mən müəllimim, faktlarımı qoyacam. Geçsinlər yoxlasınlar. Bu arxayında oturub üstündə. Səlmə deyəcəm, siz də mənim bacım. Yəni qapıda deyək, qadınlar gəlir, kişilər bu yana bir qol. Bu nə deməkdir, ayıb deyəcəkdir. Pulu yoxdur, sosial almamalı. Kimin dəyəsin burdur ki? Bunu cənab prezident ağır. Mən ağır təhsil edəm, mən xəstəyəm, çox danış olmalı. Bunu prezident ağır bizə. Yerlərdə maşel giydirlər, maşel giydirlər. Gedin, hər əz bir dənə telegrama vırın, mənlə kim gözlə iki kimi çıxıram bura siyahı şəkildə. Bir dənə imza atır. Gördüm, cimdən dərman çıxartdı, gör, yazdım dərman. Mən dərman dedim, uşağımın qərarına skor aparıb mənim uşağımı. Mənim uşağımı skor aparıb 4 saat ayılmayıb şokda. Sudurğa keçirdim, ölür. Gezmişəm, hesablatdırmışam, 64 manat pul istəyiblər. Mən gedim Zəfəran Afrikdən, nənə, baba, qəbizliyə qarşı bunu almışam. Ondan borlu deyirsən, istəyirsən, axım göstərim, nə qədər. Təkcə gücü çatdırıb oyun. Mən özüm, mən neyinə mənim, uşağımı böyrək sürüyüm. Cəmaat hüquqlar var, özləri bilərlər. Mən özüm tək. Ölsəm də, birinci qrup əlləm. 4 maat verəcəm, 8 maat verəcəm, başa gecəm Bakıya, oturacam Bakıda, oğlanlarımı başa işləyəm. Bunun bil, bir dənə sən bil. Bunun mən pulunu tapıb gedib özümə aparıb elətirə bilmirəm. Kömək özümə uşağımın pulunu biləm, onu da ondan ala bilmirəm. Cənab prezident, cənab prezident. Hər çıxışında deyir, kasıba yoxsuna əl tutun, ölməsin. Bakı, bunlar... Nabarat kasıbı yoxsulu öldürür, yenə pullular yaşayır. Mümkündür, başıma dönüm. Yaşayış mümkündür. Gir kəndi görünə var da. Qırılır, cəmat, qırılıb əldən yedir, ala bilmir. Saat 8-in yarısında girirlər içəri, qapını bağlayıblar.
9'da kafası girmişi görmüş hamısı sətə sənət ayırır. Niyə? Pulları sənət ayırır lan. Sonra kafes yandır, qarın ağır, ay Allah. Bugün belə gedir, sən görəsən nə fərq edəcək. İlahi, sənə şükür. Ancaq kruşloda oturan yiyir, altına da qatbaqat yığam. Mənim kimi günün sayır. Mən hardan qazanç var, mən yiyəm. Yalnız burada ne var ki? Gelsin küsün kendine de kim alır? Gelin hala başına çeyli, yüz de hala adam. O nümayende bir kere rayondan olacaksa yine işimiz güzel değil. Rayondan başka rayondan nümayende seçsin, gelsin yoklasın. Adalete deyirəm ki, budur da vəziyyət budur. İş ver iş deyim. Verim. Bura neye gelin? Bir bura neye gelin? Deyirəm ben bu işe bakıp, yaksın bana bu haberdar. İşlemirsen bu stullarını oturup. Deyirəm ben bu işe bakıp. Bizim sahamız oturup. Ne oturursan bu? Bu işte mi sen ne oturursan burada? Müdür, girirsen kabula bir tane söz var kardeş. Kimin yadına sosyal düşen de gelir girir bura. Bak aynı gör sözü ardan atar. Ha adamın ağzına asma. Dene kimin pulu var dal yoluna koy senatın ağzına arasına cibime. Ben işimi görürüm ay kasım sen burada niye ölürsen çık git karabuğa da. Temiz böyle demezsin bize bu yoluna deyir var yanına. Sen deyir buranın yadlarına düşen de gelirler deyirler şeyden. Gedek bir sosyala dəqiq. Müdürün bas sözü budur. O müdürün qardaşı adını bilmirəm. Nazim. Nazim. O laf başda oturan, ikinci ədalətin otağına girirsən, xatı ola dərdü demə. Deyir, bura nəyə gəlirsən? Xeyir ola bura gəlməyə. Deyirəm, bəs səni burada nə otururlar? Bizim dərdimiz də səhvimiz. Mənə yoxaya verirsən, qardaş? Baxmır. Mən partiyar üzvüyəm. Mən Heydər Əliyevdən sonra dördüncü adamım. Hamı dərdindir. 81 yaşım var. Bəlkə bir çağrı olur. Sentyabr ayından bu günə qədər bu otağın, bax bu iki tərəf otağın, başqa iki tərəfin qapısını nə qaldırmışam? Gündə burada 300 nəfər, 400 nəfər adam olur. Kimin pulu var? Gir içəri, 5 dəqiqədə qapını bağlayırlar. Haqq hesabını verir, sən gedib qarşılar. Burada rüşvət, Nəsmar rayonunda rüşvət, o hədə çatın ki, korrupsiya, rüşvət mümkün deyil bunu buraya göstermek. Heç bu rüşvəti buradan pürür deyil sahibimleyecek. Bu mümkün deyil. Selim Müslümov burada bir həncəm açıb, o nazir burada bir həncəm açıb. Mənim aldığım məlumata görə o öldü, öldü türməkdi. O öldü həbs olmuş adamdır. Axı ona tapışmaq olmaz. Bu cəmaatı, şəxsən, bu yoldaşlar, bu rəhbərlik, bu cəmaatı, bu insanları, bütün rayonlarla deyirəm mən. Prezidentin üzerine kaldırmaktı, devletin üzerine kaldırmaktı. Umursun diye bilecekten, geçten devleti ne bilemez. Bak bu adamla cemaatı yükseliyor. Her üstünden burada polis gelir, asfaltı burada bağlayır. Cemaatın başlarını bırakmıyor. Lençerinden gelen başlarını burada. Dülübeler Partisi bir sürü durur orada. Bunlar buna bakıp hiçbir şey edemiyor. Ancak pul. Adamlar tanıyorum ben. Gelsinler karşı edelim. Gelsinler. Ben bunu gel ben diyelim. Şu bunların kabağına gelin. Bir dəstə qoyunu, halından maşını, iki mərtəbə evi, gözəl yaşayışı, hamamı, abdolofkası, hamısı var, hırasda. İki dənə uşağa 200 mərt pularır. Aparıb altdaya qoyun satıb, gətirib pul verib pulara. Bak oradan buraya qədər durur, gələb sonra yerinə bilər bax. Gələn gələn gecə baxaq. Mümkün deyil, rüşvəti burada kəsmək mümkün deyil. Nə qədər ki pular var, rüşvət də var. Bekərə şeydir. Avropaya söz verir, bana söz verir. Aşağılık yalanı, ne aşağılık yalanı diyor, bu adamlarla, bu kalitimle prezident hiç vazifesini kökü kesebilmez, kesmiyor dedi. Yok ama alanlar tekrar alır. Niye alınmayan bir defa alabilir, gözler düşmüyor. Alanlar 2 yıl, 3 yıl dalbadal alır. Ne zulüm olar, burada uçak kucağında kadınlar yüzlerle diye kör parça kucağında kışkırıp bağırır, karşıp çık ayaklarına, çık ayaklarına bakmıyorsa niye zorlardı? Ayaklayır kadınlar kucağında uçak. Hiç kim buna bakmıyor, elemiyor. Günde burada altı tane polis var. Ne gelir polis burada? Onlar özleri polis de koruyorlar. Çağırdılar sonra, deyirler çıkın. Çürüyor polis de mantık, tüccam satın, çıkıyor böyle. Bu ne demek ki? Böyle bir de yardım ol. Azından olsun kırılacağını, Allah'ın adına dostum ben var. Bütün kardeşlerine tarzım günmeyi taşıyor. Siz Azerbaycan Respublikası'nın vatandaşlarısınız. Siz bu ülkede serbest rahat yaşamak hüququunuz var. Cənab Prezident and içmə mərasimində söz verdi, and içdi, Quran-ı Kerim, müqəddəs Quran-ı Kerim'e əl bastı, bayraq qarşısında diz çökdü, dedi ki, hər bir vətəndaşımın ayrı-ayrılıqda hər bir gün hüquqlarını qoruyacağıma and içirəm, bütün konstitusiyanın hər bir bəndini qarantiyan. Sadəcə Cənab Prezident, necə ki, hər tərəfdə deyilir, eşidir, Cənab Prezident təkdir, əmri verir. Nazirlər onu dinləmir. Dinləmirlər, qardaş, qulaq asmırlar. Siz də, sizin də öhdəsə düşən, üstə düşən, yəni odur ki, öhdəsini səsüzü qaldırın, cənab prezidentə çatdırın. Cənab prezident elə sizdən kömək istəyir ki, vətəndaşlarım mənə kömək eləsin. Harda haqsızlıq olursa, onları çəksin, yazsın, mənə çatdırsın, göndərsin. Cənab prezidentə kömək eləmək hər bir vətəndaşın borcudur.
ki icra başçıları, nazirlərin elədiyi oyunlar, özbaşınalıqlar, rüşvətxor, korrupsiya dediyiniz, monopoliya, bu oyunları, yəni nə işlərdən çıxırlar rayonlarda, onu cənab prezidentə çatdırmağa kömək eləsin. Buradan cəmaat dəstəyinə gedir icra başçının yanına. Oradan yumağı verirlerle cıra başı gönderir buraya. Bu diye gösterir, gösterir, iki gün buraya. Gel hemen gönderin. Gel gelirse bunlar mümkün değil. Siz buraya gelirsiniz. Bu bizim derdimizi çekirsiniz. Ama o deyir ki, girin maat verin, ağzını bağlayırsınız. Söz yok şey, böyle iş olur. Söz ki boyun almadı, dedi ki, mənimle söz vermiş. Ama yine de... Ahı dedi, neler dedi ah yanımıza dedi. Olar, bu da masum yanımıza. Çok kuma ki, onlar öğreşirler şu an. Görürsen de, gör, demeyim onu, gör ne kadar öğrenirler. Bunlar uzun iller değil, böyle şey iller. Tek bu yedin. 6 ay senin, 6 ay benim. Bak bu burada, bunu nazir de bilir, bunu prezident de bilir. 6 ay senin, 6 ay benim. Bu proses neçen vaxtlarla gelir. Şimdi gelip, onu biraz değişir derlerine. Evvel baştan değil yok. Bu baştan alın. Nazım mensin ver, şey verin. O sistemler bunu. Şimdi bu budur. Pulum var gel. Bu yazlı kabına gidip buna göre. Her gün bir yazı veriyorum. Geçmişem icraçım kabına. Deyir bak bu gel nedir? Müdüre deyir. Deyir bak bunun senetini niye geçirmeyip de. Deyir kömək elərəm. İndi gör sözünə bak. Cibimdən zatdan da pul olmalı olsa. Qoyaram kömək elərəm. İndi mənə deyir müdür. Deyir gəlin sən işuva bakaram. Yani mən sənə kömək elərəm. Niye kömək eləyirsən? Mən 8 aydır sənət vermişəm. Xəstə adam gəlib gedirəm. Bə mənim sənətimi niyə keçirmirsən? O kömək eləmir, prezident kömək elər, o kimdir? 4 paska pul əli ilə verənin 2 gündə kartını əlinə verirsən. Mənim 7 ayda mənim kartımı əlimə verə bilmirsən? Bəli. 4 paskanı əlinə qoyur. Onun kartını qardaş 2 gündən sonra əlinə alır. Mən qalınam, xəstə adam burada ölürəm. O tərəfdə, bu tərəfdə. Pulunlar bunu bir yana çəkir, onu o yana çəkir. Sözün deyir, cibinə pulun qoyur. Poçtla, məktubla işin düzəldir, mənim kimi baxır ayağına. Rəhm elə mənə də bir işim yol az. Mənim də işim düzəlsin. Boş cibindən eləmirlər qardaş, onu bil. Qoy hökumətimiz də bilsin. Bilsin ki, bizim vətəndaşlar nə zülümlə yaşayır. Ölür, çörək tapıb yiyə bilmirik. Çana pul verməsin, çörək vermirlər.